Salam Mehmet Okan Azizlerimiz. Masa Zırga Səbəsi Yenibaşı MTK Yaşayış Kompleksində yeni mənzilimiz satışa çıxıb. Girerken belə bir geniş dəhliz. Solda sanitar qapışadı. Mənzilimizin ümumi sahəsi 41 kvadrat metrdir. Onun mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Belə bir zal. Hatırladım ki, mənzildə gördüyümüz bütün əşyalar qalacaq. Kondisioner də var. Mənzilimiz birbaşa duz gölünə baxır. Belə bir adlərini mətbəx mövcuddur. Stolda qoyulub. Göstermek istedim. Karşısında hiçbir bina yoktu. Mənzilimiz gazlı, kupçalı ve liftli binada yerleşir. Bu mənzilimizin yatağı otağı. Gördüyünüz gibi mətbəxe de ayrı kapı koyulub. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.